Bugün 19 Mart Novruz Bayramı ərəfəsində Milli Qəhrəmanlar Təşkilatının Nizami rayon sədri hörmətli Ətəm Məmmədovun təşkilatçılığı və sədrliyi altında şəhid ailələrinə, milli qəhrəmanlar ailələrinə yardımlarımız paylanılacaq. Allah'ın izniyle inşallah. Yardım paylarımız artıq gəlib. İnşallah səliqə səhmanla yerbəyer eləyək. Sonra isə ailələrimizi qəbul edəcəyik. Artıq sədrimiz sənədləşmə işlərini həll edir. İnşallah. İnşallah xeyirli olsun. Fərhad bəy, dörd təşəkkürümüz bildirir Fərhad müəllimə. Görürsünüz Fərhad müəllim sağ olsun. Allah razı olsun Fərhad müəllimdən. Çox sağ olsun. Fərhad müəllim təşəkkür edirik təşkilat adından, milli qəhrəman ailələri adından, qazilərimiz adından hər birinizə təşəkkürümüzü bildiririk. Buradan belə şeylər. Çox üzücü. Bugün Milli Qəhrəmanlar Təşkilatının Nizami rayon nümayəndəliyinin ofisində suverenlik ili ilə əlaqədar olaraq, həmçinin də konstitusiya ili ilə əlaqədar, günü ilə əlaqədar olaraq Milli Qəhrəmanlar Təşkilatının ofisinin qarşısında, Nizami rayon nümayəndəliyi ofisinin qarşısında Nizami rayonunda milli qəhrəman ailələri, şəhid ailələri, qazilərimiz, aztəminatlı insanlarımız ərzaq sovqatları ilə təmin olunacaq, bayram sovqatları ilə. İnşallah saat 4'te hər bir ailə ərzaq sovqatları təmin olacaq və ofisimizin qarşısında bir tədbir keçiriləcək. İnşallah. Oradan yığaq belə, bizi belə yığaq.